Nar becərən bağbanlar məhsulu satmaqda çətinliklə üzləşməyəcəklər. Müəssisələr artıq narın qəbuluna başlayıblar. Hətta zədəli narlar da fermerlərin əlində qalmır. Bunlar zədələnmiş narlardır. Deyək ki, zədəsi var, çatı var, müəyyən yerində nəziyi var, bu narlardır. Göyçaydan olan bağban Bulutxan Hacıyev deyir ki, ötən illə müqayisə etdikdə bu il zədəli nara tələbat artıb. Həmçinin qiyməti də, hansı ki, ötən il belə məhsulun 1 kiloqramı 12-15 qəpiyə alınırdı. Təzə başlamışıq yığmağa. Məsələn, mən bugün hardasa bir 300 kilo vermişəm. Şirə üçün, bəli, şirə üçün təhvil vermişəm. Şirə zavodlarına aparırlar. Bu ölkəmizin müxtəlif yerlərində var, hansı ki, qonşu rayonlarda da var. Bizim öz rayonumuzda bunun gözəl istehsalı mövcuddur. Avropa bazarlarına ayaq açıb bizim nar şirəsi, doğrudan da dünyada analoqu olmayan bir şirədir bu. 20 qəpiyə burdan alırıq, zavod 26 qəpikdir. Götürdüyümüz malda pulun o saat veririk. Yəni, zavoda da aparanda orada da çəkirlər, orada götürürlər, orada da pulu verirlər. Elə adam var 150 kilo gətirir, elə adam var 300 kilo gətirir, elə adam var 500 kilo gətirir. Gün ərzində zavodlara 2-3 ton arası məhsul satılır. Bağbanlar deyir ki, hazırda vələs və gülövşə nar sortları daha çox alınır. Yəni, stokluq qidalarımız yəni ki, olardı. Məntəqə təhvil veririk, o bu narlarımızdakı Rusiyaya gedən, xarici ölkələrə daşınan yəni ki, məhsullarımız. Müəssisələr narı qəbul etdikdən sonra məhsul emaldan öncə bir neçə mərhələdən keçirilir. Qəbul prosesində məhsul boşaldıqdan sonra seçmə liniyası deyirlər. Orada işçilərimiz tərəfindən seçilir, maksimum dərəcədə seçilir ki, əldə etdiyiniz şirə daha keyfiyyətli olsun. Mövsümün yekunundan sonra süzməyə başlanılacaq və sifarişə uyğun ünvanlarına çatdırılacaq. Hazırlanan şirələr Amerika Birləşmiş Ştatları, Kanada, Polşa, Çexiya, Malayziyada daxil olmaqla dünyanın 26 ölkəsinə çatdırılacaq. Elnarə Nərimanqızı, Nərmin İbrahimova, Göyçay.